Yaşasaydı 49 yaşını özü qeyd edəcəkdi. İndi də anadan olma günü yad olunur, amma onsuz, onun məzarı üstündə. Burada isə təkcə onun qohumları deyil, onlardan az doğma olmayan döyüş dostları yığışıblar. Çıxış edənlər isə onun haqqında az danışdılar. Danışmağa ehtiyac da yox idi. Onun adını eşidən azərbaycanlıların demək olar ki, əksəriyyəti həkim Gültəkin Əsgərovanın biografiyasını əzbərdən bilir. Bilirlər ki, 1960-cı ildə Bakı şəhərində anadan olub, tibb universitetini bitirdikdən sonra həkim işləyib. Cəhbəyə isə güllə atmağa deyil, erməni gülləsindən yaralanan əsgərlərimizə kömək etmək üçün gedib. Aslanın erkəyi dişisi olmaz. Müharibə başlayanda Gültəkin öz körpə əminəsini anasına əmanət edib cəhbəyə yola düşdü. Gültəkin Əsgərova Turşuda. Sonra isə Şuşada gedən döyüşlərdə iştirak edir. Döyüşlərin ən qızğın məqamında Gültəkin yaralı əsgərləri təhlükəsiz yerlərə aparır. Onlara ilkin tibbi yardım göstərir. Şuşa alındıqdan sonra Laçının, Qubadlının müdafiəsində yaxından iştirak edir. O həm cəsur döyüşçü idi, həm də yaralı əsgərlərin ümid yeri. Xocalı hadisəsindən sonra Gültəkin xanımı mən Ağdam hospitalında gördüm. Hospitalımız Sarıcallıda yerləşsə də, amma Gültəkin xanımın öz hospitalı var idi ön cəbhədə. İlk tibbi yardımı göstərib və sonralar əsgərlərimizi göndərdi hospitala ki, onların qolları, qıçları kəsilməsin. Gültəkin Əsgərovanın döyüş bölgəsində göstərdiyi qəhrəmanlıqları bir sujetdə sadalamaq mümkün deyil. Sadəcə olaraq onu demək kifayətdir ki, Ağdam istiqamətində gedən döyüşlər zamanı xüsusi qəhrəmanlıq göstərib və şəhid olub. 1993-cü ilin noyabrında Azərbaycan Respublikası Prezidenti Heydər Əliyevin fərmanı ilə milli qəhrəman adına layiq görülüb. Gültəkin Əsgərova Şəhidlər Xiyabanındakı qəbri ilə bu gün də Azərbaycan Respublikasına xidmət edir. Digər şəhidlər kimi o da xiyabandakı üzrə yeri ilə vətənə sevginin bir nümunəsidir. Vəssalam.